Kardeşimi itirdim bu yolda. Ama başımı itirmedim. Çünkü bilirdim. O bu torpağa karşı. Ve bu torpaq artıq azaddır. Asan Könüllüləri Təşkilatının Mədəniyyət Çarçısı proqramı çərçivəsində 8 noyabr Zəfər gününə həsr olunan Zəfər Qoxulu 5 il adlı tamaşa təqdim olunub. Mən günləyəm ki, bayraq ucalığında, vətən ucalığında mənim də adım orada olsun. Bizim bugünkü tamaşamızda əsas məqsədimiz könüllülərin də nə qədər gənc olmasına baxmayaraq, onlar zəfər əldə olunanda azadlıqlı olmasına baxmayaraq, onları o günü xatırlatmaq, onların duyğularını o günə kökləmək və həmin qoxunu onların da hiss etməsini təmin etməkdir. Bizim bu tamaşamız 44 günlük müharibəyə həsr olunub. Bu dövrün canlı şahidi olaraq hazırda çox böyük qürur hissi keçirirəm ki, səhnədə öz hisslərimi, o dövrdə keçirdiyim o hisslərimi real olaraq tamaşaçıya çatdırmağa çalışacağam. Tədbirdə prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Azərbaycan Teatr Xadimləri İttifaqının İdarə Heyətinin sədri, xalq artisti Hacı İsmailov, Şəhid ailə üzvləri, Asan Könüllüləri və digər qonaqlar iştirak ediblər. Ali Baş Komandan xalq ordu birliyi ilə bu zəfər əldə olundu. Bugün Azərbaycan dünyada ən hörmət edilən, sözünə ən çox diqqət yetirilən güclü ölkələrdən biridir. Və bu dövlətimizin apardığı diplomatiyanın, xarici siyasətin nəticəsidir. Könüllü özü bilirsiniz nəcib bir fəaliyyətdir. Könüllüyə qərar vermiş gənc artıq həyatının ən məsuliyyətli qərarlarından birini vermiş olur. Çünki onların böyük əksəriyyəti tələbələrdir. Amma təhsillə yanaşı asan xidmətdə tam könüllü şəkildə vətəndaşlarımıza xidmət sektorunda öz təcrübələrini qazanırlar. 25 Asan Könüllüsünün iştirakı ilə hazırlanan səhnə əsəri vətənpərvərlik ruhunu təbliğ etmək, şəhidlərin əziz xatirəsini yad etmək və tarixi zəfərin əhəmiyyətini gələcək nəsillərə sənət dili ilə çatdırmaq məqsədi daşıyıb. Asan Könüllülərinin belə mədəniyyət tədbirlərində, mədəniyyət layihələrində iştirak eləməkləri təbii ki, çox böyük bir uğurdur, böyük bir addımdır. Mən onlara uğurlar arzulayıram, zövq aldıq. 600-ə yaxın tamaşaçının iştirakı ilə baş tutan tədbirin sonunda könüllülər təltif edilib və xatirə şəkli çəkdirilib.